Gədəbəyin sabiq icra başçısı 1998-ci ildən Rusiyada yaşayıb işləyən və bu ölkənin vətəndaşı olan Saleh Rüstəmli, qardaşı oğlu Vidadi Rüstəmli, Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü Aqil Məhərrəmli, Gənclər Komitəsinin üzvü Ruslan Nəsirli və partiyanın Nərmanov şöbəsinin sədri Babək Həsənovun məhkəməsi fevralın 8-də davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Eldar İsmayılovun sədrliyi ilə keçirilən prosesdə mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində lentə alınmış videolar nümayiş etdirilib. Göstərilən videoda həbs olunan cəbhəçilərin ifadələri, üzləşmələr, vəkillərdən imtinalar və s. əks olunub. Təqsirləndirilən şəxslər bildiriblər ki, o videoların hər biri onlara verilən dəhşətli işgəncələrdən sonra çəkilib. İşgəncələr nəticəsində onlar tələb olunan ifadəni verməyə razılaşandan sonra kamera qarşısında nə deyəcəklərini onlara öyrədib, sonra çəkiliş aparıblar. Hətta bəzən bir çəkiliş xoşlarına gəlməyəndə ikinci dəfə çəkiblər. Təqsirləndirilən Salih Rüstəmli bildirib ki, onunla bağlı çəkiliş işgəncədən sonra aparılıb. Onun sözlərinə görə məruz qaldığı təzyiqlər nəticəsində kamera qarşısına çıxıb vəkilindən imtina etməyə də razılaşıb. Təqsirləndirilən Ruslan Nəsirli görüntülərdə bir nöqtəyə baxıb danışmasını izah edərkən bildirib ki, müstəntiq Sənan Paşayev bir vərəqə kamera qarşısında deyəcəyi sözlər yazıb verib. O da qarşısına qoyulmuş həmin vərəqdə yazılanlara baxıb oxuyub. Orada deyilənlərin hamısı Sənan Paşayevin yazdıqları idi deyə Ruslan Nəsirli bildirib. Məhkəmə prosesi fevralın 12-sində davam edəcək. Prezident İlham Əliyev fevralın 8-də imzaladığı sərəncamla minimum əmək haqqının məbləğini 180 manat müəyyən edib. Sərəncam 2019-cu ilin martın 1-dən qüvvəyə minəcək. Minimum əmək haqqının məbləği 50 manat, yəni 38,5% artırılıb. Hazırda minimum aylıq əmək haqqının məbləği 130 manatdır. İqtisadçı Natiq Cəfərli deyir ki, artım az qala 40% təşkil edir. Təbii ki, müsbət addımdır, amma bəzi başqa nüanslar var. Minimum əmək haqqının əslində işə götürənlər üçün də, işçilər üçün də ciddi əhəmiyyəti yox idi. Yeganə olaraq biznes rəsmi müqavilədə minimum əmək haqqından az maaş göstərə bilməzdi. Onsuz da ölkədə heç kim özəl sektorda aylıq 130 manata çalışmırdı. Qara maaş çox olurdu. Sadəcə rəsmiləşdirəndə 130 manat civarında müqavilə bağlayırdılar. Dövlət sektorunda isə bütün müqavilələr rəsmi idi və maaşlar 130 manatdan çox idi. İndi 180 manatdan çox olacaq. Yəni bunun dövlət sektorunda çalışanlara daha çox xeyri dəyəcək. Natiq Cəfərli deyir ki, məsələyə biraz dərindən baxmaq lazımdır. Vergi məcəlləsinə və icbari sosial müdafiə ödənişləri qaydalarına edilən yeni dəyişikliklərə görə müəyyənlə və ya xidməti müqavilə ilə çalışanlar, fərdi sahibkarlar dövlət sosial müdafiə fonduna minimum əmək haqqının 20%-dən 50%-nə qədər ödəməlidirlər. Minimum əmək haqqının ciddi artırılması yaxşı xəbər olsa da, dövlət sosial müdafiə fonduna ödənişləri də artıracaq. Əslində, dövlət sosial müdafiə fondu çoxdan özünü maliyyələşdirməyə keçməli idi. Yeyib bitirdilər fondu. Buna imkan olmadı. Prezidentin bugün verdiyi fərman fonda əlavə vəsait cəlb olunmasına səbəb olacaq. Amma kiçik biznesin üzərinə də əlavə yük gətirəcək. İqtisadçı deyir ki, qərarın daha bir əhəmiyyəti oldu ki, başqa ölkələrlə müqayisəli statistikada vəziyyətimiz biraz yaxşılaşacaq. Daha 100 dollardan az minimum əmək haqqı olan ölkənin siyahısından çıxacaq deyə Natiq Cəfərli bildirib. Türkiyənin İstanbul şəhərində 8 mərtəbəli binanın çökməsi nəticəsində ölənlərin sayı 16 nəfərə çatıb. Bu barədə ölkənin Daxili İşlər Naziri Süleyman Soylu bildirib. Soylu deyib, bizim sizə verdiyimiz son məlumatlarda 14 nəfərin öldüyü, 14 nəfərin xilas edildiyi bildirilir. Lakin daha sonra dağıntılar altından daha 2 nəfərin cəsədi çıxarılıb. Qeyd edək ki, daha öncə İstanbulun qubernatoru Əli Yerlikaya bildirib ki, binanın əlavə 3 mərtəbəsi qeyri-qanuni tikilib. Yerlikaya xilas etmə əməliyyatlarının aparıldığı rayonda sakitçiliyə riayət etməyə və xilas edicilərə mani olmamağa səsləyib. Onun sözlərinə görə binada ümumilikdə 43 nəfər qeydiyyatda olub. Xatırladaq ki, fevralın 6-sı İstanbul şəhərinin Kartal rayonunda 8 mərtəbəli bina çöküb.